натянутый дождь барабанит с утра и до вечера. Время застывшее кажется вечностью. Мы наступаем по всем направлениям. Танки, пехота, огонь артиллерии. Нас убивают, но мы выживаем. И снова в атаку себя мы бросаем. Давай за жизнь, давай, брат, до конца. Siz bu ordu haqqında nə fikir yaşayırsınız? Yəni gənclər orduda necə xidmət eləməlidir? Nə deyim mən? Özləri orduya əsir eləməlidir. Orddan yayılmamalı. Yəni sir deyil ki, bəzi gənclər yayınır ordudan. Sözsüz bəzi gənclər və naxələf övladlar var ki, yayınırlar. Yəni siz özünüz orduda olmuşsunuz? Olmuşam, əlbəttə olmuşam. Yəqin ki, orta məktəbdən sonra getmişsiniz, yoxsa... Yox, yox, mən 4 il institutda oxumuşam. Yəqin 1 il xidmət eləmişsiniz də? Yox, əşinə 1 il. Mən üslubdağından sonra demək olar ki, bu günəcə ordu deyəm. Yəni, zabit kimi vətənə xidmətə davam elətdirirsiniz? Yox, zabit kimi yox. Mən həyatımı orduya əsirləmişəm, ordu deyəm. Bu necə ordu deyə, belə ordular? Niyə olmur, eşsizlər ordusu. Давай за нас и за Сибирь, и за Кавказ, за свет далеких городов, и за друзей, и за любовь. Давай за вас, давай за нас, и за десант, и за спецназ, за боевые армии.